Cebrail Rayon'un 21 Ağustos 1993 yılı. Cebrail Rayon'un bugüne kadar çok yakışık korunup, çok yakışık dövüşüp, defalarla Ermeni quldurlarının hücumlarının karşısını almışıq. Defalarla onları qabaq karşı dövüşdə onlar uduzublar, geriye çekiliblər. Ümumiyyətlə Ermeni həqiqətən Cəbrayıldə nə vaxt döyüş olubsa həmişə məğlub olub. Son bu 6 gün içərisində rayonda baş verən hadisələr necə Respublikanı eləcə də bizi son dərəcə dəhşətə gətirir. Deməli, politik oyunlar aparılmasa, hesab edirəm ki, Cəbrayıl girməməlidir. Bizə, deməli, hər tərəfdən dedilər ki, şəhərə girmək olmaz, artıq şəhər ermənilərin əlindədir. Səhərə qədər gözlədik, səhər tezdən birinci bir... Onu kim dedi? Onu vətəndaşlar da, hərbiçilər də, cürbəcür adamlar. Artıq təxribat var idi şəhərdə, şayə gəzirdi. Son günlə bir adamı da dinlədəmir. Başbaşı da, öbür əməliyyatlarda. Hamısı Səhrəncərinin məhçəsində. Dolub bunun hamısı. Çünki biz ölməkdən qorxuruq. Konkret təhlükə... Tətmin olmaya barətdir, hərbi komissarlığa kömək eləmək lazımdır. Səfərbərlik olmalıdır, Cəbrayılı qorumaq üçün.